Ermənistan baş naziri Nikol Paşinyan iddia edir ki, əsir götürülən hərbiçilər Azərbaycanda hərbi xidmətdən qaçıblar. Bu fikrə münasibətiniz necədir? Nikol Paşinyan önce yumruk yemek istedi, yani təmir prezidenti yumruğundan. Valla, mənim münasibətim Nikol Paşinyan, yani onunla razılaşmır, ama o çok şey deyirlər ermənilər, ağzında erməni deyirsən. Ya mən bilirəm ki, bu uşaqların səhvi yoxdur, inşallah elə də olar. Yo Necə biri idi? Qaçmazdı, qorxmazdı. yo, korkan uşaq derdi, ürəkli uşaq idi, idmana da koymuşam, elə bir neçə cür idmanlara da koymuşum. Uşaq qollu biləkli, dostları var, tanışları var, hamısı da görürdü, axşın cəngavər uşaq idi. Artıq dövlətin nə bə, yoldaşım demişsə, mən çox rahatıq ki, indi prokurorluqdan gəldi, izahatlarımızı verdik. Yani o izahatlar da Avropa Məhkəməsinə daxil olunur. Onunla orada da yani bunların da bir müqavilələri var da. İndi mən o qədər dərin danışa bilmərəm. İndi onun hər hansı bir sahəsi var. Ona görə arxençilik oldu ki, inşallah yaxın müddətdə uşaqlarımız dəyişdiriləcəkdir inşallah. Yani ona görə biraz ürəyim həqiqətən də yerində. Yoxsa belə danışa bilmirdim. Mən elə özümü gücünə saxlayırdım. İndi rahatam. Rahatam ki, 3 günə, 5 günə deyim. İnşallah dəyişəcəklər də.